Bu videoya baxmasaydınız, böyük ehtimalla bilməyəcəyiniz 5 fərqli Instagram funksiyasını təqdim edirəm. Instagram vasitəsilə səsli mesaj göndərərkən aşağıdakı ikona toxunmaqla fərqli səs effektlərindən istifadə edə bilərsiniz. Bu effektlərlə dostlarınıza göndərdiyiniz səsli mesajları daha əyləncəli edəcəksiniz. Mesaj göndərərkən üstəgəl işarəsinə toxunun, Draw funksiyasını aktivləşdirin və mesaj hissəsində barmağınızla şəkil çəkməyə başlayın. Standart mesajlardan darıxdıqda belə maraqlı cızmaqaralar da edə bilərsiniz. Instagramda maraq dairənizə uyğun olmayan videoların artdığını hiss etmisinizsə, alqoritmi sıfırlamaqla həmin videolardan xilas ola bilərsiniz. Bunun üçün bəyənmədiyiniz video ilə rastlaşdıqda 3 nöqtəyə klikləyin, açılan menüdən Manage Content Preferences bölməsinə keçid edin, Reset Suggested Content hissəsinə daxil olun, Reset Suggested Content-ə klikləyin və alqoritmi sıfırlayın. Instagramda paylaşılmış videoları proqramsız və daha rahat şəkildə telefonunuza yükləmək üçün istənilən videonu açın, Remix-ə toxunun, daha sonra aşağı hissədən sağa sürüşdürün və yükləmə düyməsini klikləyin. Video telefonunuzun qalereyasına yüklənəcək. Instagramda bir şey axtararkən əvvəlcə axtar ikonuna, daha sonra axtar barına klikləmək əvəzinə axtar ikonunu basılı saxlayın. Beləliklə, istədiyiniz səhifə və ya kontenti daha sürətli və rahat şəkildə axtara bilərsiniz. Daha çox faydalı məlumat üçün Instagramda Alt 404-ü izləyin.